Azərbaycanın görkəmli bəstəkarlarından olan Asaf Zeynalı cəmi 23 il yaşayıb. 16 yaşından müntəzəm yaradıcılığa başlayan bəstəkar geriyə qalan 7 illik ömrünə xarüqələr sığdırıb. Və nə yaxşı ki, işlərini sabaha saxlayanlardan olmayıb. Çünki əksi olsaydı başqalarının 10 illərlə vaxt sərf edəcəyi işləri cəmi 7-cə ilə sığdıra bilməzdi. Əslində, heç sığdıra da bilmədi. Hələ reallaşdırmadığı neçə-neçə planı, layihəsini əvvəlcə xəstəxana palatalarına, sonra da torpağın altına apardı. Palatalardan nələrisə, kimlərisə geri almaq olur, amma torpaq elədimi? Torpağın üzü elə soyuqdu ki, aldığını geri vermək nədir? Unutdurur üstəlik. Bugün Asaf Zeynalının anım günüdür. Dahi bəstəkarın ölümündən 86 il keçir. Yaşı vəfatından ötən müddət hər neçə də olsa, bizim üçün şəxsən məndən ötürü o elə cavan yaşındadır, gənc Asafdır. Öz misilsiz və qısa yaradıcılıq ömründə musiqi sənəti tariximizə əbədi möhrünü vurmağı bacarmış sənətkar milli romans, piano və simfonik musiqinin banisidir. 23 illik qısa ömrü parlaq istedadı, musiqiyə sonsuz məhəbbəti, yaradıcılıq enerjisi sayəsində böyük məktəb halına gəlib. Asaf Zeynalı 1909-cu ilin 5 aprelində Dərbənddə ailənin 3-cü və son beşik övladı kimi dünyaya gəlib. Bağban olan atası Asaf cəmi 1 yaşındakən vəfat edib. Ailənin bütün ağırlığı anasının üzərinə düşüb. Ailənin yükünü tək çəksə də uşaqlarını sevgi ilə böyüdür, onlara sənət məhəbbəti aşılayır. Hətta hər gün işdən qayıdandan sonra övladlarını başına yığıb qarmon çalır. Balaca Asaf musiqi sədaları, ritm və notların əhatəsində böyüməkdə idi. 7 yaşında Dərbənd Əliyanlı Məktəbinə daxil olan gələcək bəstəkar burada uşaq xorunda oxumağa başlayır, klarnet çalmağı öyrənir. Yay axşamlarında şəhər parkında konsert verən Dərbənddəki nəfəsli orkestrin tərkibinə qatılır, orada klarnetçi kimi çıxış etməyə başlayır. 11 yaşı olanda Asafgil Bakıya köçürlər. O, hərbi məktəbin nəzdində nəfəsli orkestrdə truba çalmağı öyrənir. Sonra Bakı Musiqi Texnikumunun truba, violonçel, fortepiano siniflərində təhsil alır. Truba üçün piyes eyni də elə burada cəmi 14 yaşında ifa edir. O vaxta dək trubanı hərbi marş aləti hesab edənlər Asafın Əras Əmuğamı əsasında bəstələdiyi piyesi möcüzə kimi qiymətləndirirlər. Asaf Zeynalı həm də ilk Türk musiqi məktəbində təhsil alan gənclərdəndir. O dövrdə oğlanlarla qızların bir yerdə təhsil aldığı musiqi məktəbinin olması əlbəttə böyük hadisə idi. Məktəbin yaradılmasında təşəbbüs göstərən də mütərəqqi ziyalılarımızdan olan Üzeyir bəy Hacı bəyli olub. Məktəbin müdiri də Asafın nəzəriyyə müəllimi də Üzeyir bəydi. Şagirdimin diqqətini Türk xalq musiqisi ladlarının əmələ gəlməsinə və iki musiqi sistemin Ərəb, Fars və Avropa arasındakı fərqlərə yönəldirdim. Bu fikirləri Hacı bəyli Asafın ölümündən bir il sonra yazdığı məqalədə qeyd edib. İlk Türk musiqi məktəbində oxumağa maraq göstərən çox olur. Hətta birinci il 500 gənc məktəbdə təhsil almaq üçün müraciət edir. Marağın çoxluğunu nəzərə alıb məktəbi texnikuma çevirirlər. Asaf texnikumu uğurla bitirdikdən sonra konservatoriyaya daxil olur. Konservatoriya indi Asaf Zeynalının adını daşıyan məktəbin ikinci mərtəbəsində yerləşirmiş. O, yuxarı mərtəbədə təhsil alır, aşağı mərtəbədə dərs deyirmiş. Artıq bəstəkarlıqla professional şəkildə məşğul olan gənc konservatoriyada Qərbi Avropa və Rus klassik musiqisi dərnəyini yaradır. Maraqlı məruzələrlə çıxış etməyə başlayır. Asaf həm də görkəmli bəstəkarlarımız Tofiq Quliyev, Qara Qarayev, Cövdət Hacıyevə dərs deyib, onlara musiqi sənətinin incəliklərini həvəslə aşılayıb. Bundan başqa, gənc bəstəkar Səid Rüstəmov, Əşrəf Həsənov və Fuad Əfəndiyevlə birgə İbtidai Not Savadı dərsliyini tərtib edib.
Konservatoriyada oxuya-oxuya istedadlı musiqiçi Türk İşçi Teatrının musiqi rəhbəri təyin edilir. Burada müxtəlif tamaşalara musiqi yazır. Eyni zamanda Azərbaycan Proletar Musiqiçiləri Cəmiyyətinə sədrlik də edir. A. Zeynalı Azərbaycan Dövlət Konservatoriyasında professional bəstəkarlıq təhsili almış ilk bəstəkarımızdır. Konservatoriyada Üzeyir Hacıbəylinin məşğələlərinə böyük maraqla qatılır, dahi sənətkardan bu sənətin bütün incəliklərini öyrənməyə çalışırdı. Onun yaradıcılığında da Üzeyir bəyin danılmaz rolu olub. Müəllimindən xalq musiqisinin əsaslarını öyrənən Asəf sonralar ölkənin ucqar yerlərinə gedərək xalq mahnılarını toplamağa başlayır. Azərbaycan musiqi tarixində ilk romans Asəf Zeynalının adı ilə bağlıdır. Musiqimizin qızıl fonduna daxil edilmiş Ə Ölkəm Ə romansı onun bir bəstəkar kimi özünü təsdiqinə kifayət edəcək gücdədir. Adları həmişə qoşa çəkilir. Ölkəm Ə romansı deyiləndə Asəf Zeynalı, Asəf Zeynalı deyiləndə Ə Ölkəm Ə romansı yada düşür. Maraqlıdır ki, romansın həm bəstəkarı, həm də sözlərinin müəllifi Nakamdır. Ölkəmə şeirini qələmə alan Cəfər Cabbarlının ömrü də yarıda qırılıb. Cəmi 35 yaşında dünyadan köçüb. Bəlkə də elə buna görə romans daxıcılıq, ruh yüksəkliyi, canlılıqla yanaşı, qəribə bir hüznizi var. A. Zeynalı həm də uğurlu sintezçidir. Yaradıcılığında qərb musiqisini xalq musiqimizin ifadə vasitələrlə əlaqələndirərək maraqlı sintezinə nail olub. Üzeyir Hacıbəyli Müslüm Maqomayevlə birlikdə Azərbaycan milli bəstəkarlıq üslubunun təməlini qoyub. Üzeyir bəy Asəf Zeynalı yaradıcılığını həmişə yüksək qiymətləndirib, bu istedadlı gəncin müəllimi olması ilə fəxr edib. Tələbəsinin ölümündən sonra onun yaradıcılığı haqqında dahi bəstəkar bunları da deyib, Asəfin əsərlərinə nəzər saldıqda aydın olur ki, olduqca böyük, orijinal, dərin düşüncəli bəstəkar ola bilərdi. İstedadlı bəstəkar Əsarı Gəlin, Səndən Mənə Yar Olmaz, O Qara Qaşlar və digər xalq mahnıları üzərində işləyib, çoxsaylı xalq mahnılarını nota köçürüb. Lay Lay, Günlər Əpiyesi, Çahargah, Durnan, Muğam Sayağı əsərləri kamera musiqisində yeniliklərə yol açıb. Fragmentlər Əsuitası Azərbaycan musiqisində ilk simfonik əsərdir. Asəf Zeynalı nə qədər əzmlə ardıcıl çalışsa da, öz ideyalarının hamısını həyata keçirə bilməyib. Bakıya simfoniyasının vaxtsız ölümü ilə yarımçıq qalması da buna sübutdur. Qəribədir ki, Qırmızı Terror Əvunə qılıncının dalı da, qabağı da kəsdiyə dövrdə Asəf Zeynalıya həmişə yaşıl işıq yanıb. Heç kəs onun ruhu dincəldən yaşıl musiqi dünyasına yerli yersiz qırmızı rəng çalamağa çalışmayıb. SSRI mətbuatında da bəstəkərə olan rəğbət açıq qaydın sezilir. Gənc Asəf SSRI miqyasını adlayıb dünyaya ayaq açmaqdadır. Cəfər Cabbarlının Əsevil ədramının səhnə uğrunda Asəf Zeynalının musiqisi baş rol kimi səslənir. Asəf Zeynalının bugünkü əxırdacaya taktları sabahın böyük simfoniyalarının melopostamentləri kimi görünür əkimi statlar, manşetlər buna sübutdur. 1932-ci ilin yayında xalq mahnılarını toplamaq üçün bölgələrə səfər təşkil edilir. Səfərə rəhbərliyi əsrarəngiz səsə malik, görkəmli müğənni, bəstəkarın uşaqlıq dostu Bülbül edir. O, dostunu da özü ilə aparmaq istəyir. Asəf, gedək Qarabağa, oradakı mahnıları toplayıb gətirək, nota alaq. Asəf həvəslə razılaşır. Yeni işlər, ideyalar, bəstələr həvəsində yola hazırlaşır. Beləcə üz tuturlar Qarabağa. Kəndbəkənd dolaşıb mahnı toplamağa başlayırlar. Şuşada Xan Şuşinski ilə tanış olur, onun əalma-almaya bənzər əmahnısını da nota alırlar. Günlərin birində Asəfin halı pisləşir. Diaqnozsa qorxulu olur, yatalaq. Gənc bəstəkar müalicə üçün, əslindən ölmək üçün Bakıya dönür. Divar yazıları məni həmişə maraqlandırıb. Çoxunun müəllifi bəlli olmayan qeydlər, cümlələr, üsyanlar. Ümumiyyətlə, mətn həmişə maraqlıdır. Ən istedadsızı belə özündə müəllifinin ruhunu, taleyini daşıyır.
Bəstəkar Müslüm Maqomayev öz həyat yoldaşına məktubları ağac yarpağında yazarmış. Bəs xəstəxana divarına simfoniya yazmaq necə? Bu barədə nə düşünürsüz? Biraz çılgınlıq kimi gəlir, eləmi? Amma bu çılgınlığı edən var, Asəf Zeynallı. 1932-ci ilin oktyabrında xəstəxanada ölümlə çarpışan Asəf divara nəsə yazırdı. Oktyabrın 27-də, yəni öldüyü gün bəstəkar Cızma Qarlamanın sirrini qardaşına açır. Bu, mənim simfoniyamdır. Öləcəyimi bilirəm. O əsəri divardan kağıza köçürün, qoymayın elə divarda qalsın ə. Amma hansısa səbəbdən Asəfin vəsiyyəti yerinə yetirilmir. Beləcə, bəstəkarın son əsəri özü kimi nakam qalır. Əslində, Asəf Zeynalının ölümü də müəmmadır. Çünki yatalaq xəstəliyi o vaxtlar artıq çox da ölümcül hesab olunmurdu. Üstəlik, paytaxt xəstəxanasında. Nə müharibə vardı, nə ucqar kənd yeri idi, nə də insan ayağı dəyməyən cəngəllik. Bütün bu qaranlıq məqamlara, suallara, müəmmalara rəhmən qarşımızda ağrılı fakt var. Azərbaycan musiqi tarixinin ən istedadlı nümayəndələrindən olan Asəf Zeynalının bu dünyadakı ömrü çox erkən, 23 yaşında qırıldı. Vəfat etdi, dünyasını dəyişdi, dünyadan köçdü, gözlərini yumdu ə kimi bərbəzəkli ifadələr məncə ona yaraşmır. Çünki heç bir əsərində bərbəzək təmtəraq yoxdur. Qəribə bir səmimiyyət, içtənlik həyə duyulur bütün musiqilərində. Örpəkli, güləş gözlü Azərbaycan gözəli yada düşür. 1953-ci ilin dekabr ayında musiqi texnikumuna ilk peşəkar bəstəkar Asəf Zeynalının adı verilir. Sonrakı dövrlərdə bu məktəb öz məqsəd və vəzifələrini daha da böyük məsuliyyətlə və yeni uğurlarla həyata keçirir. 1999-cu ildə Azərbaycan Dövlət Musiqi Kolleci adlanmağa başladı. 2001-ci ildə isə Azərbaycan Milli Konservatoriyası nəzdində Musiqi Kolleci adlandırıldı.